Ermənistan Silahlı Qüvvələrinin Kəlbəcərin Başlıbel kəndində törətdiyi qanlı cinayətdən 28 il ötür. Kəlbəcər işğal olunanda evlərini tərk etməyə macal tapmayan 62 nəfər Başlıbel sakini kahalara sığınaraq düşməndən qorunmağa çalışıb. Kahadakı insanların yerini aşkarlayan düşmən 12 nəfəri elə kahaların qarşısında güllələyib. Sağ qalanlar isə yerlərini dəyişərək 113 gün digər kahalarda gizləniblər. Hadisə şahidlərini elə qətliyamın baş verdiyi kahada dinləyək. Başlıbel faciəsi yaşanan gün Başlıbelin sakinləri bu kahalarda məskunlaşmışdı. Ermənilərdən qorunmaq üçün, canlarını xilas etmək üçün onlar bu gün də bu məkana qayıdıblar. Elə eyni məkanda onlarla söhbətləşəcəm. Çünki o hissləri birə-bir yaşamaq üçün bundan yaxşı yol yoxdur. Həmin kahadayıq. Salam aleyküm. Biz, daha doğrusu siz uzun illər əvvəl buradaydınız, məskunlaşmışdınız burada. Mən ilk dəfədir gəlirəm. Düzdür, artıq torpaqlarımız işğaldan azad olunub, biz burada rahatıq. Amma həmin gün siz nə qədər narahat olmuşsunuzsa, bu onu işitmək istəyirəm. Əvvəla başlı belə xoş gəlmişsiniz. Çox sağ olun. Xoş günlərə gələsiniz. Allah şəhidlərimizə rəhmət eləsin. Allah ordumuza, dövlətimizə güc qüvvət versin. Amin. Başlıbel faciəsi bizim üçün gözlənilməzdi. Heç vaxt təsəvvür eləyə bilməzdik ki, düşmən din sakinlərə qarşı bu cür avansız divan tutar. Məhz Kəlbəcərin işğalından 3 gün sonra din sakinlər, öz yurdunu, evini, eşiğini, torpağını tərk etməyən din sakinlər düşmənin silahlanmış ağır texnikalarla silahlanmış bir ordunun bu kəndə hücum elədiyini görüb və həmin bu kahalara sığınmışdılar. Burada sözün həqiqi mənasında 113 gün ərzində 62 nəfər ölümdirim mübarizəsi aparıb. 62 nəfər burada öz torpağına bir vətəndaşlıq borcu, öz torpağına bir sədaqət nümayiş elətdirib. O gün nəyə ümidliydiniz? O günlərdə nəyə ümidliydiniz? Yəni... O günlərdə ona ümidliydik ki, əvvəla biz o dövrdəki siyasi hakimiyyətin Kəlbəcərin işğalını faktı ilə çox asanlıqla razılaşa biləcəyinə inanmırdıq. Ordumuza, dövlətimizə güvənirdik. Və Başlıbel kəndi, Kəlbəcərin ən ucqar kəndi, ən böyük kəndi ermənilərin bu kəndə gəlib bu kəndi də işğal eləyəcəyinə heç kim inanmırdı. Ümumiyyətcə Kəlbəcərin işğalına heç kim inanmırdı. Çünki erməni xalqı Azərbaycan xalqı ilə bir yerdə Qarabağda yaşayıblar dinç Azərbaycan vətəndaşı olaraq. Bir qonşu Azərbaycan vətəndaşı olaraq yaşayıblar. Bunlar inanmırdılar ki, bu qonşu günlərin bir günündə süngüsünü Azərbaycan xalqına qarşı çevirə bilər. Bu baş verdi. Sizin söhbəti davam etdirəcəm mən. Həmin günün... Ya digarları, daha doğrusu nişanələri də burada var. Paltarları gördük. Bəli. Bu, yəqin ki, çayı yemək istəmək üçün 113 gün. Yəni, mən bu sualı hər birinizə niyə verirəm? Çünki 113 gün insanın mağara şəraitində hazırlıqsız bir gecədə gəlib məskunlaşıb. Sonra 113 gün yəni necə yaşaması, necə sağ qalması özü möcüzədir. Bəli. Həqiqətən də hal-hazırda burada olan təəssüratları danışmaq tam şəkildə, normal şəkildə danışmaq gücündə deyiləm. Ona görə ki, buradakı olanlar heç bir adi insanın təfəkkürünə sığmayan işlərdir. Burada iştirak edən mənim yaxınlarım, bizim hamımızın əzizlərimiz, şəhidlərimiz, burada düşdüyü müsibətləri ilə burada çəkdiyimiz bu mənzərə özü sübut eləyir. Onların çoxu gələ bilməyibdir bura. Onların çoxu burada olan hadisələrdən sonra da mənəvi
əzab çəkərək, mənəvi streslərdən dünyasını dəyişdilər. Onlardan biri ilə Əmraliyev Xasay, Məhəmmədoğlu, Əhmədov Binnət, ondan sonra saymanın qutarmayan insanlar faciəli şəkildə dünyasını dəyişib gedib, Allah onlara rəhmət eləsin. Bir nəfər qayıtmadı burdan, getmədi, qaldı burada. O çox maraqlı hekayəsi var. Birinci Böyük Vətən müharibəsinin, ikinci dünya müharibəsinin iştirakçısı Ələsgər baba 90 yaşında bu kahalardan getməkdən imtina eləyib. Övladlarına deyib ki, siz gedin, mən qalacam burada. Və heç vaxt tərk eləməyib. Hələ də onun harada olduğu bilinmir. Biz danışarkən kövrəlməmək mümkün deyil. Bu qayalarda, bu kahalarda mənim şəhidlərimin izi qalıbdır. Bu torpaqlar mənim əzizlərimin qanı tökülən torpaqlardır. Bizim, sadəcə olaraq bizim istəyimiz nədir? Biz heç bir maddi sərvət və yaxud da ki, maddi dayaq olmuruq. Bizim yalnız bir istəyimiz var. Bizim burada şəhid olanlarımız unudulmasın. Azərbaycan gəncliyinin gələcək nəsilləri üçün əqidə simvolu olaraq onların adları əbədiləşdirilsin, yaşadılsın. Buralarda onların qəbirlərin gedib çəkəcəyindir. Qəbirlərin ziyarət eləyəcəyik. Hər zaman gəlinsin, ziyarət eləsin, elin olunsun. Gələcək Azərbaycan nəsilləri dəmir yumruq əməliyyatında birləşdiyi kimi 113 gün düşmənə qarşı əliyalın mübarizə aparan igidlərimizi, sözün həqiqi mənasında igidlərimizi, onların bir çoxları uşaq olsa da mən onları igid adlandırıram. Onların içərisində 8 yaşlı zövqiyə vardı, onların içərisində 2 yaşlı hökumdar vardı, onların içərisində yaş yarımlıq şəhriyar vardı, hansı ki düşmən avtomatla onun qolunu biçib ömürlük 50 eləyibdi. Onların içərisində Sovetin dövründə Sovet sədri işləmiş, icra başçısı, indiki icra başçısı işləmiş, məşhur icra nümayəndəsi işləmiş Çiçək xala vardı, Elağ Çiçək vardı, Elağ Saqqalı Hümmət əmi vardı. Saymaqla qutarmaq olmayan insanlar vardı. 62 nəfərin çəkdiyi 113 günlük zülümü, zilləti heç vaxt bir müsahibədə dilə gətirmək mümkün deyil, əzizlərim. Ona görə mən istəyirəm ki, İlxan Salahovun yazdığı Qanlı Kağı kitabı mənbə olaraq əlimizdədir, çox sağ olsun. Yeni-yeni kitablar yazılmalıdır, yeni-yeni filmlər çəkilməlidir. Biz Hollywoodda gedib axtarırlar, misal üçün mövzu axtarırlar, yalancı qəhrəmanlar düzəldirlər. Mövzudur, mövzu mənim torpağımdır, gələcək nəsillərim üçün əqidə simvoludur. Əqidəmizin mayası buradadır. Azərbaycan gəncliyi üçün buranı abidə eləmək, memorial kompleksi eləmək kifayətdir ki, dəmir yumruqda birləşdiyimiz kimi hamımız yenidən birləşək. Dünya bizi tanısın ki, biz kimik? Türk kimdir? Türk sənin üçün heç bir tarixdə görünməyən, heç bir əməliyyatda olmayan, Dağlıq Qarabağ müharibəsində belə yeganə fakt olaraq 113 gün 62 nəfər əli silahsızın düşmənə qarşı apardığı mübarizə əlbəttə gələcək nəsillərimizin əqidə simvoludur. Biz bunu da bilmərik. Mən bir məsələni xatırlatmaq istəyirdim. Bayaq gələrkən avtobusa danışdınız. Cəmi bir inək var idi burada. O inək də orada qalan son günə qədər onu sağıb, onun südü ilə. Yəni, çox, onları istəyəm danışasınız. Deməli, bizim bu kahalara sığınmış din sakinlər hər gün ərzaq axtarmaq üçün 62 nəfərin, bax bu kahalarda məskunlaşmış 62 nəfərin ərzaq azından ölməmək uğrunda mübarizəsi də var idi. O ərzaq axtarmaq üçün kəndə gedirdilər. Bir dəfə kəndə gedəndə görmüşdülər ki, ermənilər mülki əhaliyə məxsus mal heyvanı qarət edib, qabaqlarını qatıb aparırlar. Bizdə Ramazan yaylağı deyilən bir yaylaq var, əlam ağacı. O əlam ağacının yanına çatanda təxminən 100-ə yaxın inək dana, 3 silahlı erməni qabağını qatıb aparır, inəklərdən biri yorulub qalır. Hələm o əlam ağacının yanında. Və bunu da bizim bu kahada yaşayan insanların arasındakı gənclər var idi, əskərlər var idi. Onlar dağın başından müşahidə edirdilər. Ermənilər o inəyi ağacının
döye döye ne kadar eləmişdilər, inək qalxmadı. İnək yatdı yerində getmədi. İnəyi ağac, əl ağacı qırılana qədər, belə deyək də bu paya deyirik. Paya qırılana qədər inəyi döyürlər, inək yerindən qalxmır. Bizim həmin bu gənclər, əsgərlər gözləyirlər, erməni görürlər ki, ermənilər həmin o yatan inəyi tərgitdilər, qoydular orada, sürünü yığdılar, apardılar. Dağı o üzə aşandan sonra gəlib söhbəti Ələsgər babaya deyirlər. Ələsgər baba onda Barıtdunun çağısındaydı. Gəlib Ələsgər babaya deyirlər ki, Ələsgər əmi, bəs ermənilər kənddəki mal heyvanı yığdı, apardı, amma birinə yoruldu, qaldı ələm ağacının dibində. Deyir, uşaqlar, Allah Taala onu bizə bir ruzi yetirib. Gedin, gözdə qulaqda olun, özünüzü ölümə verməyin, amma çalışın, o inəyi gətirin. Gedib o inəyi gətiriblər, Barıtdu çahasında, bax, bundan da böyük bir çahadır, o çahanın içərisində özləriylə bərabər, özləri harada oturublar, yatıblar, durublar, inəyi də orada saxlayıblar. Ot, əllərinlə ot, yoluq, biçib, gətirib inəyi yedizdirmişlər. O inək gün ərzində 2 litrdən artıq süd verib. O, orada körpə uşaqlar vardı, yaş yarımda uşaq var idi, 2 yaşında uşaq var idi, 4 yaşında uşaq var idi. Ələsgər baba özü üçün o, həmin o südlə o uşaqlar yarım stəkan, yarım stəkan gündə bölüşdürüb içirdilər. Hətta mən sizə deyim ki, mən Mahir Cəfərovla, hansı ki həmin hadisələrin iştirakçısıdır, Mahir Cəfərovla söhbət edirəm. Mahir Cəfərov mənə deyir ki, biz həmin inəyin südündən qatıq çalmışıq. Deyirəm, ay Mahir. Belə şəraitdə. Bəli, belə şəraitdə. Ay Mahir, başa düşdüm, inək var, süd var. Bu qatıq çalmaq üçün maya deyirik də, bu qatığın mayasını hardan alırsınız? Deyir, getdik kəndə, kənddə qabın dibində qızqırmış köhnə qatıq tapdıq. O qatığı gətirdik. Ələsgər əmi dedi ki, o qatığı qoyun orada qurusun, quruyandan sonra o maya olacaq. Gətirib onu qurudub, sonra əziblər, suya qatıb, südə qatıb, üstünü bastırıblar, olub qatıq. Allah Taala o inəyi həmin bu insanlara ruzi getirib. O inək bu mühasirədə yaşayanlar axırıncı günə qədər onun südündən istifadə ediblər. Axırıncı gün artıq radioda məlumat alırlar ki, bizim yoldaşlar, mühasirədə qalan yoldaşlardan bir hissəsi qonşu Şakərəm kəndində, onlardan da qədim dayı bunlarla bələdçi kimi getmişdi. Şərtləşmə belə idi ki, siz əgər gedir sağ salamat daş kəsənə aşa bilsəniz, radioda, xəbərlərdə bizə bir parol verəsiniz. Parolunuz nədən ibarətdir? İsmət var burada, Əzizov, İsmət, Elşad. Onların qardaşları var, Seyfəli, Fazil. Deyirlər ki, gedəndə orada bizə belə parol verirsiniz ki, Elşad Əzizovla, İsmət Əzizovla görüşmək istəyənlər gəlsin, o vaxt Xanlar rayonu adlanırdı, indiki Göygöl rayonu, gəlsinlər ora, orada bizim qərərgahımız var idi, Kəlbəcər qərərgahı, gəlsinlər ora. Bunlar radioda, indi mən sizə göstərəcəm, həmin radio avtomobilin akumulyatoruna qoşulub zariyyatqa yığırdı. Axşam saat 9-da Azərbaycan radiosunda 3 dəfə, 9 xəbərlərində 3 dəfə, Araz radiosunda 5 dəfə təkrar olunur. Bunlar çahada qalanlar radioda xəbəri eşidirlər, parol bilirlər axı nədir. Bir-biri ilə qucaqlaşma kim, ağlaşma kim, sevincindən hamı ağlaşır. Ələsgər baba, gözün aydın, deməli aşmaq olar. Neyin yək, gedək mi? Ələsgər baba deyir ki, hə, bala, gedək. Amma gəlin inəyi kəsək, inəyin ətinin bir hissəsini burada doyunca yeyək. Yolun gücümüz olsun. Bəli, dizlərimizə taqət gəlsin. Bir hissəsini də bişirək, yola azüqə götürək. Və gecə saat 12-də inəyi kahanın içindəcə kəsirlər. Orada qazan asırlar. Ətdən bişirirlər hamısını, bir hissəsini orada yeyirlər, bir gündə əlavə qalırlar, bir hissəsini də yola azüqə götürürlər. Nəyi demək istəyirəm?
həmin o Allahın başlı bir seyidlərinə Allahın göndərdiyi azuqə onları Murovun aşırımına qədər aşırıb xilas eləyə bildi. Müqəddəs Ramazan ayıdır. Mən bir məqama toxunacağam. Peyğəmbərimizin də xilası elə mağaradan olmuşdur. Həmin onu necə mağara xilas etmişdirsə, siz də mağara xilas etdi. Çox sağ olun bu mövzuya toxunduğunuz üçün. Mən burada bir təsadüf edeyim. Təsadüfdürmü, möcüzədirmi? İndi hər kəs özü aydınlaşdıra bilər. Əlimdə olan Quran, burada mühasirədə qalan rəhmətlik Məhəmməd babanın Quranıdır. Ailəsi tərəfindən əsirlik... Mühasirədə qalan və burada qətlə yetirilən. Burada qətlə yetirilən. Bəli. Onun yoldaşı Zibeydə xala tərəfindən əsirlikdən sonra bu Quran mənə əmanət olunub və vəsiyyət olunubdur ki, bu Quranı qaytaraq bura. Və siz dediyiniz kimi, biz zaman var idi. Peyğəmbər əleyhissalam mağarada düşmənlər tərəfindən təqib olunarkən hörümçək toru onu xilas eləmişdi. Və bir göyərçin yuvası var. Bir göyərçin yuvası, bəli. Onu xoş bir təsadüf xilas eləmişdi. Bugün bizim əqidəmizi, bizim şəhidlərimiz xilas eləyib, mən belə deyərəm. Onların qanı tökülüb, amma bizim gələcək əqidəmiz sınmayıb. Sanki o şəhidlər də o hörümçəyin misiyasını yerinə yetirdilər. O şəhidlərimiz burada torpağa gömülübdür ki, onlar əsrlərdən sonra bitərək, onlar əqidə toxumudur. Gələcək nəsillərimizin əqidə toxumlarıdır. Onlar bizim gənc nəsillərimizə güc verəcəklər. Onların getdiyi yola bizim nəsillər and içəcək. Onların yatdığı torpağa bizim gənclər ziyarətgah olaraq gələcəklər. Və biz həmişə öz gözümüzü dünya səviyyəsində göstərəcəyik. Ona görə bir daha sizə minnətdarlıq bildirirəm. Və tövsiyəm odur ki, bu məqamlar heç vaxt unudulmaz. Təbii ki. Çox sağ olun. Minnətdaram. Biz gələndə Kəlbəcər yolu göstərmişdik. Ermənilər divarlarda öz adlarını yazıblar. Bu divarlarda əsr şahidlər. O divarlardakı yazılar nə qədər saxta, nə qədər quru, nə qədər mənasızsa, bu divardakı qanla yazılmış tarix onun əksini olaraq əbədi və müqəddəsdir. Müqəddəs yerlərin sahibləri isə bugün qayıdıb. Əlbəttə, mağarada yaşamaq yox, mağaranı, mağarada yaşananları yaşatmaq üçün bura qayıdıblar.